ildə Qubaya 195 baş xarici cinslərə aid iri buynuzlu heyvan gətirilib, amma ötən müddət ərzində heyvanların sayı 608 başa çatıb ki, bu da aşağı göstərici hesab olunur. Mütəxəssislər bunun səbəbinin heyvanların yemlənməsindəki problemlərdən qaynaqlandığını deyirlər. Qubada fermerlərin əksəriyyəti Almaniyadan gətirilən südlü istiqamətli Holstein Fries növündə olan inəklərə üstünlük verir. Bundan başqa həm ətli, həm də südlü istiqamətdə yararlı hesab olunan simental və şviz növlərindən olan malqaraları da təsərrüfatlarda görmək mümkündür. Quba rayon baytarlıq idarəsinin rəis əvəzi Nadir Beycanov bildirir ki, heyvanların gətirildiyi ilk dövrlərdə ölüm faktları qeydə alınsa da artıq belə hallara rast gəlinmir. Son bu 3 ildə tələfat yoxdur. Əvvəlki illərdə 2009, 10-cu illərdə müəyyən qədər təzə gətirilən vaxtda həmin heyvanların uyğunlaşmasında problem yaranırdı, müəyyən qədər tələfat olub. 2009-cu ildən bu günə kimi Qubaya 195 baş xarici cinslərdən olan iri buynuzlu heyvan gətirilib. Ötən dövr ərzində onların sayı 608 başa qədər artıb. Amma mütəxəssislər artımın az olduğu qənaətindədir. Bunun başlıca səbəbi isə fermerlərin yemləməni tələb olunan miqdarda aparmaması ilə bağlıdır. Həmin malqaranın saxlanma şəraiti, nəmlik şəraiti və bəsləmə qulluq şəraiti yaxşı olduqca həmin heyvanlarda məhsul vermə qabiliyyəti və özlərinin də çəki artımı yüksək olur. Quba rayonunda ümumilikdə 60 minə yaxın iri buynuzlu heyvan var. Onların çoxunu yerli cinsdə olan heyvanlar təşkil edir. Elnur Abdurrahmanlı, Yusif Məmmədov, Quba.